Baxın, bu sizsiniz və ətrafdan qaçanlar sizin imkanlarınızdır. Onlar qaçırlar, amma siz oturub gözləyirsiniz ki, bəlkə də biraz keçsin, sonra hərəkətə başlayaram. Çünki yorulmuşam, biraz keçsin, bəlkə də 1-2 gün keçsin, 3 gündən sonra başlayaram. Bu günləri işim çoxdur, sabahları bunu fikirləşərəm. Siz fikirləşin ki, sabah olacaq, birisi gün olacaq, siz axı yorulmuşsunuz. Sizin bu imkanlarınız sizi gözləyəcək, yox, gözləməyəcək. Kənardan kimsə, mənim kimisi, hərəkətdə olan biri gələcək və siz fikirləşirsiniz ki, o sizin imkanınızdır, o sizin imkanınızı götürüb öz imkanına keçirəcək, öz imkanına çevirəcək. Çünki siz oturmuşsunuz, amma o həmin adam hərəkətdədir, o irəliyə doğru gedir. İnsan elə bir məxluqdur ki, öz məqsədinə doğru hərəkət edir. Aydın məqsədə malik olduqda və hər gün həmin məqsədlər istiqamətində müəyyən işlər gördükdə həyatımıza nəzarət edə bilirik və buna görə də özümüzü xoşbəxt hiss edirik. Bu həmçinin o deməkdir ki, ömür boyu məqsədlər qoymaq və həmin məqsədlər istiqamətində fəaliyyət göstərmək bacarığı özümüzdə aşılamalıyıq və bu bizim ən vacib hissiyyətimiz olmalıdır. Çünki biz hərəkət edib irəli getmək, əl çatmaz arzuları reallaşdırmaq bacarığı olan insanlarıq. Məqsədimizə çatmağın 7 addım metodu var. Birinci addım, nə istədiyinizi dəqiq müəyyən eləməliyik. Gəlirimizi artırmaq istəyirik və ya daha çox pul qazanmaq istəyirik. Konkret nə qədər qazanmaq istəyirik, bunu biz müəyyən etməliyik. İkinci addım isə, birinci addımda müəyyən etdiyimiz istəyimizi kağız üzərində yazmalıyıq. Kağız üzərində yazılmamış məqsəd papiros tüstüsü kimidir, havaya uçub yox olacaq. Bu həm maddi, həm də mənəvi cəhətdən qeyri-müəyyəndir. Yazılı məqsəd isə oxuya, toxuna, görə və lazım gəldikdə dəyişə biləcəyiniz bir şeydir. Addım 3-də isə məqsədiniz üçün vaxt təyin eləməlisiniz. Məqsədinizi nə vaxtsa reallaşdıra biləcəyiniz haqda düşünün və son tarixi kağızda qeyd edin. Məqsəd çox böyükdürsə, ona doğru atacağınız addımlar üçün tarix müəyyən eləməlisiniz və müəyyən edilmiş tarix təkan verici qüvvər olmalıdır. Belə bir təzyiqə məruz qaldıqda beyniniz daha iti və effektiv işləyir. Belə bir qayda var, qeyri-real məqsəd yoxdur, yalnız qeyri-real vaxt var. Qoyulan vaxtda məqsədinizə nail olmasanız necə? Sadəcə yeni vaxt təmin edəcəksiniz. Qoyulmuş vaxt təxminidir. Bəzən məqsədinizə qoyulmuş vaxtdan tez, bəzən həmin vaxtda və bəzən də gec nail olursunuz. Məqsəd qoyularkən o şəraitin müəyyənləşdirdiyi şərtlər daxilində olur və bu şərtlər sizin qoyduğunuz vaxtı dəyişməyə səbəb ola bilər. Məqsədinə nail olmaq üçün edə biləcəyiniz hər şeyi sadalayın. Ford Gelinin dediyi kimi kiçik addımlarla bürünərsə, ən ağlaşılmaq məqsədlərə belə nail olmaq olar. Məqsədinizə nail olmaq istiqamətində qarşınıza çıxa biləcək daxili və xarici maniyyə və çətinliklərin siyasını tutun. Məqsədinizə nail olmaq üçün tələb olunan əlavə bilik və bacarıqlarınızın siyasını tutun. Məqsədinizə nail olmaq üçün köməyə ehtiyacınız olacaq adamların siyasını tutun. Etməli olacağınız hər bir şey haqda düşünün və siyasını tutun. Siyahı mümkün qədər uzun olmalıdır. 5-ci addımda isə siyahınızı ardıcıllıq və vacibliyə əsasən düzəldin. Siyahının ardıcıllığa görə düzəldilməsi nəyin birinci, nəyin ikinci və nəyi daha sonra etmək lazım olduğunu müəyyən etməkdir. Axırıncı 6-cı addım dərhal planınız üzrə işləməyə başlayın. Birinci addımı, sonra ikinci, sonra üçüncü addımı atın. Dərhal əməli fəaliyyətə keçin. Sabaha saxlamayın. İti olun, yubanmadan işə başlayın. Yubatma yalnız vaxt oğrusu deyil, həm də həyat oğrusudur. Uğurlu və uğursuz insanlar arasındakı fərq ondan ibarətdir ki, uğurlu insanlar ilk addımı atmağı, işə başlamağı bacaranlardır. Onlar hərəkətli insanlardır. Uğurlu insanlar uğura heç bir təminat verilmədiyi halda işə başlayanlardır. Onlar risk etməyi bacarır. Uğursuzluq və məyusluqla üzləşdikləri halda belə hərəkət edirlər. Hər gün əsas məqsədiniz istiqamətində bir iş görün. Bu, sizin uğurunuzu təmin edəcək. Həlledici addımlar. Hər gün 365 gün, həftənin 7 günü bu işi edin. Bunları eləsəz, sizdə aramsız şəkildə öz məqsədlərinizə doğru irəliləmək bacarığı formalaşdırılacaqdır.